Selam, ben Nermin Musayeva. Bugün sizlerle birlikte Devlet Mutfak Merkezi'nin 2023. yıl için neşrettiği Magister 2 jurnalından olan informatika modeli suallarının izahına bakacağız. Gelin vaxt itirmədən keçək suallarımızın izahına. Başlayıq elə birinci sualdan. Alqoritmlə bağlı bir sualdır. Alqoritmin aşağıdakı fragmentin yerinə yetirilməsindən sonra S dəyişəninin qiyməti müəyyən edin. Bizə bu tip alqoritmlər verəndə biz ilk olaraq şərti yoxluyurduq. Burada verilən şərti yoxluyuruq. Əgər şərt doğrudursa, şərt ödənilirsə, onda bu hissə yerinə yetirilir. Əks halda, yəni verilmiş şərt ödənmirsə, bu hissə yerinə yetirilir. İndi gəlin biz şərti yoxlayaq, görək hansı hesablamanı yerinə yetirməliyik. Deməli, A bizə 3 verilib, A'nın yerinə 3'ü yazıram. B isə 7 verilib, B'nin də yerinə 7'ni yazıram. 3 kiçikdir 7'dən. Belə bir şərt alındı. Bu şərt doğrudur mu? Bəli, doğrudur. 3 7'dən kiçikdir. Ona görə də bu hissədəki hesablamaları yerinə yetirməliyik. D bərabərdir. A üstə gəlsin, B vurulsun 3. A bizdə neçədir? 3'dür. Üstə gəlsin. B bizdə neçədir? 7'dir. 7. Vurulsun 3. Bərabərdir. 10 vurulsun 3. Yəni 30. Daha sonra C-ni tapaq. C bərabərdir. D çıxılsın. A vurulsun B. D-ni neçə aldıq? 30 aldıq. Yazırıq 30. Çıxılsın. A 3'dür. Vurulsun. B isə 7'dir. Bərabərdir. 30. Çıxılsın 21. Yəni 9 almış olacaq. Sualımızın düzgün cavabı 9 C variantı. Keçirik növbəti suala. Aşağıdakı təkliflərdən hansılar doğrudur? Bu isə hardware, aparat təminatı bölməsinə aid bir sualdır. Baxaq görək hansılar doğrudur. Birinci, ikinci nəsil kompüterlər tranzistorlar əsasında qurulmuşdur. Bəli, ikinci nəsil kompüterlərin element bazası yarım keçirici diodlar tranzistorlardır. Birinci mülahizə doğrudur. İkinci, informasiyasının emalı üçün istifadə olunurdu. Xeyr, birinci nəsil kompüterlər sadəcə bir neçə sadə riyazi əməliyyatı yerinə yetirirdi. İlk dəfə mətn tipli informasiyanın emalı isə ikinci nəsil kompüterlərdə mümkün olmuşdur. İkinci yanlışdır. 3. Kompüterlərin mərkəzi hissəsi ilə periferiya hissəsini mikroprosesor əlaqələndirir. Xeyr, Neyman arxitekturasına görə kompüter iki hissədən ibarət idi. Mərkəzi hissə və periferiya hissəsi. Mərkəzi və periferiya hissəsini əlaqələndirən isə sistem interfeysi idi. Yəni mikroprosesor deyildi. Mikroprosesor nə idi? O isə kompüterin beyni hesabı olunan əsas vacib qurulardan biri idi. Dördüncü, müasir kompüterlər Neyman arxitekturası əsasında qurulmuşdur. Bəli, müasir kompüterlər John von Neyman'ın 1940-cı illərdə təklif etdiyi prinsiplər əsasında işləyir. 5-ci, 3-cü nəsil kompüterlərdə ilk dəfə əməliyyat sistemlərinin istifadə olunmuşdur. Bəli, bu mülahizə də doğrudur. 6. 4-cü nəsil kompüterlər böyük inteqral sxemlər əsasında qurulmuşdur. Doğrudur, 4-cü nəsil kompüterlər böyük və çox böyük inteqral sxemlər əsasında qurulub. 7-ci, xarici yaddaş qurğuları kompüterin mərkəzi hissəsinə aiddir. Xeyr, mərkəzi hissəyə daxili yaddaş qurğuları və prosesor aiddir. Periferiya hissəsinə isə xarici yaddaş qurğuları, daxil etmə, xaric etmə qurğuları və idarə etmə pultu aiddir. Yəni 7-ci mülahizə də yanlışdır. Deməli düzgün olanlar olacaq 1, 4, 5, 6, B variantı. Keçirik növbəti suala. Doğru mülahizələri müəyyən edin. Bu sual da yenə aparat təminatı ilə bağlı sualdır. Görək doğru nədir, yanlış nədir? Birinci, skaner qrafiki informasiyanı kağız üzərinə çıxaran qurğudur. Xeyr, skaner kağız üzərindəki informasiyanı kompüterə daxil edən qurğudur. Yəni, daxil etmə qurğusudur. Birinci, yanlışdır. İkinci, monitor ancaq mətn tipli informasiyanı ekranda əks etdirən qurğudur. Xeyr, monitor sadəcə mətn tipli yox, qrafiki tipli, daha sonra video tipli informasiyanı da ekranda əks etdirə bilər. İkinci mülahizədə yanlışdır. Üçüncü, sistem blok fərdi kompüterin əsas qurğularından biridir. Bu doğrudur. Kompüterin əsas qurğuları sistem blok, monitor və klaviaturadır. Dördüncü, printerlər iş prinsipinə görə əllə işləyən və stolüstü olurlar. Xeyr, printerlər iş prinsipinə görə zərbli və zərbsiz olurlar. Zərblilər literli və matrislidir. Zərbsizlər isə termiki, şırnaqlı
ve lazerdir. Burada verilen elle işleyen ve stolsu ise skanerlerin növleridir, printerlerin yok. 5. Mikrofon sesin elektrik signalına çevrilmesini təmin edən giriş qurğusudur. Bəli, mikrofon giriş qurğusudur və mikrofon səsimizi, yəni analog informasiyanı alır, səs kartı vasitəsilə rəqəmsal informasiya çevrilməsini təmin edir. 5-ci doğrudur və giriş qurğusudur. Doğrudur. 6-cı. Keç yaddaş, əməli yaddaşın müraciəti sürətləndirmək üçün istifadə olunur. Bu da doğrudur. Doğru mülahizələr 3, 5, 6 A variantı olmuş olacaq. Keçirik növbəti 29-cu suala. Proqram və onda yaradılan faylın adının genişlənməsi arasında uyğunluğu müəyyən edin. Paint. Paint proqramında yaradılmış faylın uzantısı bitmap, yəni BMP formasında olur. 1-ə Y. İkinci, CorelDRAW. CorelDRAW'da isə CDR formasında olur. PowerPoint'da isə PPT formasında olur. Belə bir xatırlatma edək ki, Paint raster grafiki redaktordur, CorelDRAW vektor grafiki redaktordur və PowerPoint isə elektron təqdimatların hazırlanması üçün istifadə olunan tətbiqi proqramlardan biridir. Deməli, cavabımız 1Y, 2B, 3D formasında olacaq, yəni D variantı. Növbəti 30-cu suala baxırıq. Uyğunluğu müəyyən edin. Burada yazılanların hər biri internet xidmətləridir. İndi gəlin uyğunluğu müəyyən edək. ISQ. ISQ nədir? ISQ real zaman müddətində klaviaturanın köməyi ilə qarşılıqlı münasibətlərin qurulması üçün istifadə olan internet xidmətidir. Yəni, biri olacaq S, birə S. Telnet. Telnet isə uzaq məsafədə yerləşən kompüterlərin müraciət xidmətidir. Yəni, birdə olacaq Y variant. Uzaqda yerləşmiş terminalların emulyasiya sistemi, bəli. Və Gopher. Gopher isə hierarxik menü sistemi vasitəsilə mətn faylların axtarışı və ötürülməsini təmin edən internet xidmətidir. Yəni, 3-ə də olacaq B variantı. Cavabımız C, Y, B formasında olacaq, yəni C. Keçək 31-ci suala. Ekranın zərri fragmentlərinin şəklini çəkib götürmək üçün hansı proqramdan istifadə olunur? Windows 10-dan olan bir sualdır və sualımızın düzgün cavabı Snipping Tool D variantıdır. Snipping Tool qayçıdır və Windows 10-da standart proqramlara aiddir. Standart proqramlar isə deməli, əməliyyat sistemi yüklənərkən avtomatik olaraq yüklənir və istifadəçi müxtəlif məqsədlər üçün köməklik göstərir. Növbəti 32-ci sual. Aşağıdakı əmr və kateqoriyalardan hansı fayl tabına aiddir? MS Word 2019-dan nəhayət ki, bir sual çıxdı qarşınıza. Bilirsiniz ki, 2023-cü ildən etibarən artıq ofis proqramları 2019-cu ildən düşəcək suallar və bu da ilk sual tiplərindən biridir. Görək nə soruşur? Fayl tabına aid olan əmrləri soruşur. Baxaq, birinci exit. Exit deyə bir əmr fayl tabında yoxdur. Birinci yanlışdır. İkincisi home. Bəli, fayl tabında home deyə bir əmr var və yeni boş sənəd yaratmaq üçün istifadə olunur. Üçüncü paste. Paste əmri fayl tabında yox, home tabında clipboard link qrupunda yerləşir. Burada yerləşmir. Dördüncü, recent. Recent da bəli, fayl tabına aiddir və son açılan sənədləri göstərir. Son istifadə olunan sənədləri göstərir. Daha sonra account. Account da buraya aiddir. İstifadəçi hesabını görə bilərsiniz burada və istifadə etdiyiniz ofis versiyasını görə bilərsiniz. 5 də buraya aiddir. Feedback. Yəni geri dönüş deyək. Burada isə rəyinizi, öz fikirlərinizi yaza bilərsiniz. Bu da aiddir. Import. Burada fayl tabında import deyə bir əmr yoxdur. Və export isə adətən PDF sənədlərini yaratmaq və xaric etmək üçün istifadə olunur. İxrac etmək üçün istifadə olunur. Deməli, cavabımız olacaq 2, 4, 5, 6, 8 formasında, yəni B variantı. 33-cü sual. Şəbəkədə istifadəçilərin bircə istifadə imkanları olmayan resurslar hansılardır? Baxaq, görək. Skaner. Skanerdən bəli,
bilgiye istifadə oluna bilər. Yəni bir neçə kompüter eyni skanerdən istifadə edə bilər. Deməli bir aid deyil. Prosesor. Prosesor xeyir. Prosesordan şəbəkədə istifadə etmək olmur. Hər bir kompüterin özünə məxsus prosesor olmalıdır. İkinci olmayanlardır. Printer. Ola bilər. Şəbəkədə printerlər istifadə olunur. Plotterlərdə çap qurğusudur və o da şəbəkədə ümumi istifadə oluna bilər. Data kart isə şəbəkədə ümumi istifadə oluna bilmir. Deməli, cavabımız 2-5 A variantı olmuş olacaq. Keçirik 34-cü suala. Cortana suni intellektdə əsaslanan səsli virtual köməkçidir. Biz demişdik ki, əvvəlki Windows versiyalarından fərqli olaraq artıq Windows 10-da yeni bir yenilik var idi, yeni bir yenilik və bu da nə idi? Cortana idi. Cortana səsli köməkçiydi. Daha sonra 35-ci sual. Klasterin ölçüsü 4 kilobayt olarsa, hər biri 512 bayt həcmə malik 8% saxlamaq üçün neçə klaster ayrılar? Gəlin yadımıza salaq ki, klasterə ya bir klasterə yalnız və yalnız bir faylı yerləşdirmək olardı və yaxud da bir faylın hər hansı bir hissəsini. Yəni, birdən artıq fayl bir klasterə yerləşdirmək olmaz. Boş qalsa belə, klasterimizə yer qalmış olsa belə, o boş qalan yerə başqa fayl yaza bilmərik. İndi məsələmizə baxaq. Klasterin ölçüsü 4 kilobaytdır və faylların da həcmi 512 baytdır. Deməli, bir fayl bir klasterə yerləşər. Çünki 4 kilobayt 512 baytdan böyükdür. Yəni 512 baytlıq bir faylı biz 4 kilobayt yerləşdirə bilərik. Bir faylımız, bir fayl bir klasterə yerləşəcək və ümumilikdə onu məşğul edəcək. Yəni, bir klasterdə bir fayl varsa, artıq başqa fayl qoymaq olmaz. 8 fayl isə uyğun olaraq 8 dənə klasterə yerləşəcək. Deməli, bunun üçün bizə neçə klaster lazımdır? 8 klaster lazımdır. Bəs yaddaşda nə qədər yer tutar? Bunu da sizə sual kimi verirəm. Rəylərdə yazsanız, baxacağım və fikrimi bildirəcəm. Beləliklə, birinci hissəmizin izahı sona çatdı. Biz model testlərdən 10 sualın izahına baxmış olduq. Əgər video sizin üçün yararlı oldusa, videonu bəyəndirinizsə, bəyənin və rəy yazmağı da unutmayın. Növbəti videomuzda ikinci hissədə görüşənə dək sağ olun, salamat qalın, özünüzə yaxşı baxın.